Polis şöbəsində əməkdaşları Tovuz rayonunda əməliyyat keçirib. Əməliyyat zamanı polis əməkdaşları xeyli miqdarda narkotik vasitəni dövriyyədən çıxarıb. Gəncə stansiyasında polis şöbəsinin əməkdaşlarına Tovuz dəmir yol stansiyasının ərazisində bir nəfər şəxsin üzərində narkotik vasitə gəzdirməsi barədə əməliyyat məlumatı daxil olub. Məlumat əsasında əməliyyat tədbirlərinə başlayan polis əməkdaşları həmin şəxsin Tovuz sakini, əvvəllər dəfələrlə məhkumluq həyatı yaşayan 59 yaşlı Rəhman Cəfərov olmasını müəyyən ediblər. Cəfərovun üzərinə baxış zamanı ondan 455 qram narkotik vasitə olan qurudulmuş marixuana aşkarlanaraq götürülüb. Gəncə stansiyasında polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən çəkidə narkotik vasitə onun üzərindən aşkarlanaraq götürülüb. Faktla bağlı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.1-ci maddəsi ilə cinayət işi başlanılıb və hal-hazırda istintaq davam etdirilir. Sonuncu dəfə ötən ilin oktyabr ayında azadlığa çıxan narkotik alüdəçisi olduğunu etiraf edib. O bir neçə dəfə eyni əmələ görə məhkumluq həyatı yaşasa da köhnə peşəsini tərgidə bilmədiyini deyib. Həmin narkotik vasitəni də yol kənarından şəxsi istifadəsi üçün topladığını bildirib. Rəhman Cəfərov bildirib ki, narkotiki Tovuz rayonunun Cırdaxan kəndindən yığmışdım. Özüm bunun xəstəsiyəm. Aparırdım evə, dəmir yolunun kənarında polis məni saxladı. Üstümə baxış keçirdilər, şöbəyə apardılar. Sayca dördüncü dəfə məhkum olunacaq Rəhman Cəfərovun ətrafında araşdırmalar davam etdirilir. Gəncə stansiyasında xətt polis şöbəsinin əməkdaşları tərəfindən Tovuz stansiyasında keçirdikləri əməliyyatlar tədbiri nəticəsində saxlanılaraq, deməli Tovuz stansiyasında xətt polis bölməsinə gətirilmiş və üzərinə baxış zamanı qeyd edilən çəkidə narkotik vasitə olan qurudulmuş marixuana onun üzərindən aşkarlanaraq götürülmüşdür. Faktla bağlı tərəfindən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.1-ci maddəsi ilə cinayət işi başlanmış və istintaq davam etdirilir. Tovuz rayonu Cırdaxan kəndinə yığmışdım. Özüm xəstəsiyəm bunun. Aparırdım ya. Dəmir yolunun qırağında iki dənə polis yaxınlaşdı, üstümə baxış elədi, götürür, apardılı şöbəyə.